Hayvanlarda ifrazat orqanı məsələn. Heyvanlarda yuxarıda sadalanan maddələrin bədəndən çıxarılması üçün ifrazat orqanizmi mövcuddur. İfrazat prosesi orqanizmlərin həyat fəaliyyətinin nəticəsinin yaranması və onun üçün lazım olan maddələrin mübadiləsini təmin edir. Bir hüceyrəli heyvanlar, amob, infuzor, tərlik və s. Toxuma və orqanizmlər gətirilən qan böyrəkdən süzülür. Orqanizm üçün lazım olan maddələr suyun artığı ilə mineral maddələri təmizlənir. Nəticədə sidik yaranır. Sidik böyrəkdən çıxan sidik axarı ilə sidik kisəsinə gətirilir. Sonra isə sidik kanalı ilə xaric edilir. Bitkilərdə ifrazat. Quru bitkilərdən belə məhsullar vakulalardan, nektarlıqlar, tükçüklər vasitəsilə orqanizm xaricinə çıxarılır. Maddələrin mübadiləsi. Canlı orqanizmə ətraf mühitdən maddələrə daxil olan və əmələ gələn son parçalardan məhsullar xaricə çıxarılır.